Tokyo, dünyanın ən parlaq şəhərlərindən biri. Neon işıqlar, sürətli həyat, bitməyən hərəkət. Amma bu işıqların arxasında çox az insanın gördüyü başqa bir Tokyo var. Bu video sensasiya üçün deyil. Bu video görünməyən Tokyo haqqındadır. Yaponiyada bir anlayış var. Onun adı Kodokushi'dir. Bu söz tənhalıqdan ölüm deməkdir. Tokyo kimi milyonlarla insanın yaşadığı bir şəhərdə minlərlə insan tamamilə tək yaşayır. Bəzən onların öldüyü günlər, hətta aylarla bilir. Bu səssizlik qışqırıqdan daha ağır. Tokyo nizam-intizam şəhəridir. Amma bu nizamın bir qiyməti var. Yaponiyada buna karoshi deyirlər. Yəni işdən həddindən artıq çalışaraq ölür. İnsanlar günlərlə ofisdə qalır. Evə yalnız yatmaq üçün gedir. Oxul bəzən sağlamlıq hizmetlər. Tokyo'nun Kabukicho bölgəsi gecə canlıdır. Burada neon ışıqlarda var. Amma körpələr bu ərazi gecə yeraltı görünməyən cadələr. Amma turistik broşürlərdə yoxdur. Minlərlə gənc Tokyoda illərlə evdən çıxmır. Onlara hikikomori deyilir. Onlar cəmiyyətlə əlaqəni kəsir, otaqlarında yaşayır. Dünya ilə yalnız ekran vasitəsilə ünsiyyət qururlar. Bu səsküylü bir şəhərdə sakit bir yoxa çıxmadı. Tokyo texnologiyanın zirvəsidir. Amma texnologiya həmişə yaxınlıq demək deyil. İnsanlar bir-birinə toxunmadan yaşamağı öyrəniblər. Bu şəhərdə ən böyük problem cinayət deyil. Ən böyük problem yalnızlıqdır. Tokyo təhlükəli ola bilər, amma fərqli şəkildə. Burada təhlükə qışqırmır, gizlənir. Parlaq işıqların arxasında sakit hekayələr var. Bu video qorxutmaq üçün deyil, anlamaq üçündür.